Banklardan götürülən krediti müştəri vaxtından əvvəl ödəyərsə, faizlər bir qədər aşağı düşə bilər. Lakin belə olmur. Əvvəlcədən ödənən məbləğ sistemdə saxlanaraq cədvəl üzrə hesaba köçür. Ümumiyyətlə, qanunvericilikdə müştərinin krediti vaxtından əvvəl qaytarması ilə bağlı heç bir məhdudiyyət yoxdur. Kredit verən zaman faiz əldə etməkdə, daha çox gəlir qazanmaqda maraqlıdırlar. Bu kontekstdən bəzi hallarda vətəndaş aldıqdan qısa müddət sonra krediti bağlamaq istəyəndə bir sıralarda müqaviləyə əsasən bunu edə bilmir və ya edən zaman əlavə vəsait ödəmək məcburiyyətində qalır. Ona görə birmənalı şəkildə banklarda bir tərəfdən kredit götürdükdən sonra kreditin bağlanması ilə bağlı hər hansı bir şərtin müqaviləyə daxil edilməməsinə ehtiyac var və bu istiqamətdə təbii ki, həm tövsiyələr, həm də monitorinqin aparılmasına ehtiyac var ki, vətəndaş kredit götürdükdən sonra öz kreditini istənilən zaman əgər qısa müddətdə bağlamaq istəyirsə, kredit götürdükdə bir neçə gün sonra krediti bağlamaq istəyirsə, bunu edə bilsin. Buna görə də bəzi banklar vaxtından əvvəl ödəniş üçün əlavə komissiya tətbiq edirlər. Bu da itkilərin müəyyən qədər kompensasiyası üçündür. Əgər bu komissiya faiz yükündən daha yüksəkdirsə, kreditin tez bağlanması o qədər də sərfəli olmaya bilər. Qanuna zidd bir məsələ yoxdur. Mülki məcəllələrinin belə deyək, mahiyyətinə və formasına uyğun bağlanılmış müqavilədə əgər tərəflərin hər ikisi bu şərtə, qaydaya, müddəyə razıdırlarsa, artıq icra edilməsi vacib olan öhdəlikdir. Bu həm də o demək deyil ki, bütün banklar, bütün kredit müqavilələri üzrə bu şərti irəli sürürlər. Ola bilsin ki, banklardan banklara və yaxud da kredit müqaviləsinin formalarından asılı olaraq bu dəyişə bilər. Borc götürən şəxsə isə məbləği vaxtından əvvəl ödəyib krediti bağlamaq sərf edir. Çünki faiz yükü və ümumi borc məbləği daha az olur. Eyni zamanda bu hal müştərinin kredit tarixçəsində də müsbət qeyd kimi görünür. Bu isə gələcəkdə yeni krediti daha sərfəli şərtlərlə götürmək şansını artırır.